bugün başladık məşqlərə, yani komanda hamı uşaqlar bir yerdədir. Yani her şey yüksek səviyyədədir, məsələn Polya, necə deyirlər, şəraitimiz çox yaxşıdır. Biz de uşaqlarla hazırlaşırıq, hədəfimiz bilinir ki, bizim yan çempionluq yolundadır. Ailəcəl uşaqlar hamısı da bunu bilir, bunu dərk eləyir. Yani hamı da canla başla, yani Bakıdan bu təlim məşq edir. Burada da devam edirik, burada yoldaşlıq oyunlarımız olacaq. Yani canla başla bu təlim məşq toplantısını çalışacaq yerine yetirir ki, çempionata tam hazır olaq. İrəlidən Neftçinin 6 yoldaşlıq görüş gözləyir. Yani bu barədə məlumat verir. Biz bilirik rəqiblərimiz arası deyək ki başqa-başqa ölkələrin təmsilçiləridir. Bizdə də yani heyət genişdir. Yani indidən demək olmaz ki tam heyət formalaşıb. Yani bunun üçün də əsas heyətə məsələn cavanlar da qoşulub. Cavan oyunçularımız da var. Yani ilk 11-yə düşmək üçün mənə elə gəlir yani işimiz asan olmayacaq. Yani elədir ki hal-hazırda 2 heyət var komandada. Yani bu yaxşıdır, rəqabəti artırır. Bunu necə deyirlər? Yani mübarizəni çoxaldır. Uşaqlar da tam var qüvvəni hazırlaşır ki o ilk 11-i qazansın. Yani bunu da bu son oyunlar bu 6 oyun göstərir. Biz de çalışacağız ki, hər özündə maksimum yaxşı göstersin ki, özünü ilk 11'ye layık oyun göstersin ki, o da 11'ye özünü təmin eləsin. Aqınla Rafu, əvvəla necə deyirlər, xoş gəldin deyirəm. Yani onlara uğurlar. İkisi de necə deyirlər, Azərbaycan tanınmış futbolçularıdır. Rafu, əsas millinin, Aqılın özü de qapını koruyor. Mənə elə gəlir, bunların bizə inşallah ki, kömək o dəyəcək. Yəni deyirəm, milli komandanın oyunçuları da təcrübə baxımından yaxşıdırlar. Mən onlara ancaq uğurlar arzulayıram və necə deyirlər, inşallah zədədən uzaq olsunlar və yüksək səviyyədə hazırlaşıb inşallah yani çempionatda bizə Neftçi komandasına yani uğurlu oyunçu olsunlar. Mən ancaq onlara uğurlar hazırlayıram.